28 may tarixi Xocalı sakinləri üçün yeni eranın başlanğıcı oldu. Belə ki, 32 ildən sonra ilk dəfə 28 ailədən ibarət 88 nəfər doğma yurduna əbədi yaşam üçün qayıtdı. Onlardan biri Səriyə Cəfərovanın evindəyik. Səriyə xanım, xoş gəlmişsiniz evinizə. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Səriyə Cəfərova Xocalı qırğınında anasını, bir çox doğmasını itirib. 32 yaşında Xocalını tərk edib, 32 il sonra geri dönür. Evinin açarını da dövlət başçısı 28 may tarixində təqdim edib ona. Talihə bax, qismətə bax. Düz 32 ildən sonra mən yenidən Xocalıya döndüm. O qarlı, şaxtalı bir gündə Xocalını tərk elədim və günəşli bir bahar günündə Xocalıya geri döndüm. Xocalı Azərbaycanın ən əsas bölgələrindən biri olub. 20-ci əsrin ən faciəli günlərini yaşayan bu şəhərin adı 32 il qanlı anılıb. Hadisənin canlı şahidlərindən biri Səriyə xanım üçün də bu belə olub. İndi isə Xocalının yeni dövrü başlayır. Xocalı məni bəlkə bir balası kimi qarşıladı, isti qarşıladı. Mən illərlə fikirləşirdim ki, mən Xocalıya necə dönəcəm? Çünki çox ağır hisslərlə, çox ağır bir faciəni yaşamışdıq. Və deyirdim, mən görəsən, necə dönəcəm, necə həyatıma girəcəm, qapımı necə açacam. Həmişə ürəyimdə bir həyəcan var idi. Tərk elədiyim evimə yenidən qayıtdım. İnanın, o pləkənləri qalxanda bilmədim, ağlayam. Bilmədim, sevinəm. Bilmədim, kədərlərəm. Hamısının ağışındayım. Bir vaxtlar torpağı qanla yoğrulan bu doğma yurt indi addım-addım, qarış-qarış yenidən dirçəldilir. Yeni bir həyat başladı, yeni bir dövr başladı mənim üçün. Bu gecə mən çox huzurlu yatdım və mən fikirləşirdim ki, mən Xocalıya gedəcəm. Qapımı necə açacağım, mən qapımı açdım və bu gecə bir huzurlu gecəm oldu. Əslində, Xocalının bugünkü simasının bir adı var – azadlıq. İndi Xocalı işğaldan yenicə azad olunduqda rastlaşdığımız Oboz şəhər deyil, Al-Əlvan, Firavan şəhərdir. Artıq Xocalı deyəndə gözlərimizin önündə bu canlanma bərq vuracaq. Çünki bizə bu torpaqlar şəhidlərimizdən yadigardır. İndi əmanəti qorumaq, nəsildən nəsilə ötürmək vaxtıdır. Samir İbrahimqızı, Nəsrin Elxan, İTV Xəbər, Xocalı.